Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinkenin Prezident İlham Əliyevə zəng etməsi və tərəflər arasında aparılan müzakirələr böyük güclərin Cənubi Qafqazda lider dövlət kimi Azərbaycanla hesablaşdığını göstərir. Söhbət zamanı post-münaqişə dövrünə aid məsələlər, o cümlədən Ermənistanla Azərbaycan arasında normallaşma prosesi barədə fikir mübadiləsi aparılıb. Regional təhlükəsizlik məsələləri müzakirə edilib ki, bu da bölgədə davamlı sülhün əldə olunması baxımından olduqca əhəmiyyətlidir. Bir çox müşahidəçilər narahatdılar ki, son zamanlar Ermənistanda olan daxili gərginlik sülh prosesinə zərbə vura bilər və Paşinyanın Moskvaya səfərdən sonra Ermənistanın mövqeyində də biz müəyyən bir dəyişiklik müşahidə edirik və Qərb, Avropa İttifaqı və ABŞ istəyirlər ki, sülh prosesi davam olunsun və Ermənistan arasında sülh sazişi imzalansın. Telefon danışığı zamanı sərhədlərin müəyyənləşdirilməsi, kommunikasiya xətlərinin açılması, habelə Ermənistan-Azərbaycan arasında humanitar gündəliyə aid məsələlərə də toxunulub. Bölgədə inkişafa, tərəqqiyə xidmət edəcək, əlbəttə ki, nəqliyyat və kommunikasiya xətlərinin açılması çox vacib bir məsələdir və bunun üzərində də sürətli iş aparılmasına çox ciddi ehtiyac var. Bildiyimiz kimi, hələ birinci Qarabağ savaşından bugünə kimi 4000-ə yaxın bizim soydaşımızın hələ də taleyi müəyyənləşməmişdir və humanitar məsələlərin həyata keçirilməsi çox vacib bir məsələdir və gələcəkdə iki ölkə arasında etimad mühitinin yaradılması üçün bu məsələnin də xüsusi rolu var. Nəticə etibarilə tərəflər arasında baş tutan telefon zəngi onu deməyə əsas verir ki, Cənubi Qafqazın lider dövləti olan Azərbaycan regionda təhlükəsizlik və sülhün bərqərar olması üçün əsas şərtləri diktə edir və dünyada yaranan yeni reallıqları qəbul edir.